Selamlar değerli büyüklerim ve aziz bazı kardeşlerim. Ana sesin ikinci bölümünden bu yana iktisadi istismar üstünde bazı faktlara dayanarak ve bazı faktlar doğrultusunda danışırıq. Bir göz atırıq Amara ve görürük ki, Fars bölgelerinden Azerbaycan bölgesi, Azerbaycan şehirleri ne kadar açıq ve bariz tefavutla ciddi iqtisadi gəlişmə, qalxınma, pişrəft və tosa fasilələri çoxalır. Azərbaycan ciddi həm sərmayə quzarları əldən verir, həm iqtisadi mənbələri, tarım mənbələri, əkin mənbələrini, təbii qaynaqlarını, mədəni təbiisini əldən verir və strateji önəmi ola-ola yani Avrupa'nın şərqi ve qərbi Avrupa'ya İran'ı bağlayan kapı olmasına rağmen ve iktisadi potansiyelleri, insani gücü, əkim, tarım, toprak olarak potansiyeline bakmayarak, mənabe təbiisinə bakmayarak ciddi zayıflır ve bu meselenin bir iç istismar kapsamında ne cür değerlendirə bilərik. Onu da danışdıq. Bu dəfə dediğim kimi biz faktlardan getmək istədiyimizə görə, yəni amar nə deyir, büdcə təqsimləri nə deyir, tikilən Fars bölgələrlə eyni şəraitdə olan, eyni zaman dilimində tikilən, təsis olunan, qurulan sənaye Azərbaycanla müqayisədə nə qədər fərqlidir, Azərbaycanın potensiallarından nə qədər istifadə olunubdur, nə qədər talan olunubdur. Bunları həm Pəhləvi döneminin, həm Cumhuriyyə İslami döneminin var olan rəsmi amarına görə dəyərləndirməyə çalışırıq. Geçen dəfə niruqahlarla sözümüz bitdi və bu ki, niruqahların hər bölgədə olması nə qədər sənayeyin orada yerleşmesine, sermaye güzarı cəzb eləməsinə və nəhayətdə iqtisadi rönəkdə rolu vardı və bunu da danışdıq ki, Fars bölgələrdə niruqahlar nə qədər yuxarı zərfiyyətlə çoxdur və illərdir tikiliblər, işə başlayıblar, amma Azərbaycan bölgəsində fəqət iki şəhər xarici mərkəz ustan deyirlər, fəqət mərkəz ustanlarda vardı və o bir də iki dənə mərkəzi ustan olmayan şəhərlərdə ki, onun şəhərlərdə də amac o gedişat elə görsədir və verilər amar elə görsədir ki, bərqi sadir eləməkdə amac Ermənistana, Arağın şimal bölgəsinə və özər Kürdistan bölgəsinə və o bir qonşulara və hədəf burada ərzi gəliri çoxaltmaqdır, yəni bu niruqahlardan özellikle Xoy ve Bunab şehirinde kurulan niruqahlardan hedef belə tənzim olubdur. Çünkü dadeler ve amar da onu görsədir. Ve bu niruqahların məntəğinin sənəti olmasında indiyə kimi bir rolü olmayıbdır. Müəssir bir rolü olmayıbdır. Ona xatır biz hedefi belə tərifləyə bilirik. Bundan belə Qərbi Azərbaycanın 3 milyon cəmiyyətiyle fakat iki dənə niruqah var. Dediğim kimi istirik müqayisə eləyək. Fars bölgələrlə Azərbaycan bölgələri və burada ədədlər və rəqəmlər bizə çox kömək eləyə bilir. Amma Yazda və Simnanda, yəni bu Azərbaycanın qərbini fəqət, yəni kullu Azərbaycanın qərbini fəqət bir Yazd və Simnanla ayrı-ayrı müqayisə eləsək, Görürük şəhərəsinin 1 milyondan az cəmiyyəti var, amma hərəsində neçə dənə niruqah vardı və o niruqahlar həm iştirakçıları açısından, həm böyük sənəti yerlərin, şirkətlərin, projelerin açılışı və işe başlaması açısından məntəqəyə çox rönəq veribdir, amma Azərbaycan bölgələri bundan hələ də məhrumdur. Haşimi Rəfsəncaninin işə gəlməsiylə 1368 ilində Zəncidən sonra və sonra da Xatəmi ki iş başına gəldilər və fərqli projelerle başladılar Farsnişin bölgələri Tosa verməyə. Bariz bir açıq fasilə vardı. Fars
bölgələrinin tosəsi şahısları ilə Azərbaycanın tosəsi şahısları arasında, yəni əslində tosəsinin rakit qalması arasında. Bunu da demək istəyirəm ki, bu iqtisadi istehmar projesi məşrutədən sonra Məmalik Məhrusi Qacar hakimiyyətindən, devlətindən sonra başlandı və Pəhləvi dönəmindən də ilə ciddi şəkildə, orqanizə şəkildə bu proje devam edir. Örnək üçün deyə bilirik, məsələn, 1304-cü ildə İranın bütövündə 20 dənədən az sənəti fabrika, karxana var idi. Ki bu 20 dənədən 5-i böyük karxana sayılırdı, böyük fabrika olaraq tanınırdı. Bu 5 karxanadan ikisi Tehranda idi və 3-i Təbrizdə və Xoyda. Ki Xoyun kibrit sazısı idi və 2 dənə də karxana nəssazı idi Təbrizdə. Demək ki, o dağılımda 5-indən 3-i Azərbaycanda idi. Biz məşrutə dönəmindən sonra 1304 ilə indini müqayisə eləsək, daha doğrusu məşrutə dönəmindən indini müqayisə eləsək, bu gələn 90 illik yolculuqda həm Pəhləvi dönəmi, həm də Cumhuriyyə İslami dönəmində görürük ki, bu rəqəm və bu nisbət çox dəyişibdir. 5-də 3-i böyük karxanələrin Azərbaycanda idi, amma bu gün görürük ki, Azərbaycan bu şahıslərdə sıfıra yaxındır və məhrum bölgələr kimi, Bəlutistan kimi, ki olan iqlimləri də Azərbaycandan çox fərqlidir və potensialda Azərbaycan qiyas eləməli deyil. Azərbaycanın maalesef şahısları bu qədər düşübdir və artıq yoxsulluqla, haşiyənişinliklə, mühacirətlə, doğasının təxribi ilə və bütün bu müşkilatla baş-başa və təhq qalıbdır. Ayrı bir rəsmi amar bu Fars bölgələrlə Azərbaycan bölgələrinin iqtisadi olaraq təbiz gördüyünü daha bölgələrlə göstərmək üçün deyirəm. Məşrutədən qabaq Xoynan Şirazın cəmiyyəti həmən-həmən bərabər idi. Yəni, Şirazın da cəmiyyəti 30 min idi, Xoyun da cəmiyyəti 30 min idi. Amma bugün Xoyun cəmiyyəti 178-180 min civarındadır, amma Şirazın cəmiyyəti neçə milyon civarında. Bu, bunu göstərir ki, Azərbaycanda mühacirət çoxalıbdır, sənayiləşmə heç olmayıbdır, həmən-həmən heç olmayıbdır və Fars bölgələri ciddi-cədə qalxınmağa doğru gediblər, gəlişiblər və pişrəftə texnolojinin beşiyi olublar və həm qabaqçı rejim, həm bugünkü rejimin Fars bölgələrində olan təmərküz cirayi iqtisadi siyasəti heç dəyişməyibdir və bütün sürəti ilə də davam edir. Biz gələn proqramlarda, əlbəttə bu məsələlərə də ruhani dönəmində və bu nisbi təvafuq, həstəyi təvafuqdan sonra nələr ola bilər və ondan qabaq da nələr olubdur, onları da danışacaq. Amma sıra ilə qabağa getmək və faktlara qabağa getmək bəlkə daha bəlirli məsələləri ortaya qoya bilər. Amma Haşimi dönəminə qayıdaq. Haşimi dönəmi, Haşimi Rəfsəncani bir dənə proje gətirdi. O da buydu ki, ustandarlar vasitəsilə, sərmayə quzarlar, quzar şirkətlər vasitəsilə gəlirdi xalqdan sərmayələri yığırdı. Saham sataraq, tosə sahamları, abadsazi ustanha sahamları adı altında xalqın sərmayəsini cəzb eləməyə başladı. Ki, bu sərmayələrdən hədəf, təriflənən hədəf, daha doğrusu, hər ustanda, hər ustanın öz səhamı ilə, öz toplanan sərmayəsi ilə hər ustanda şoğl yaratmaq üçün ümrani və sənəti projələrin başlatılması idi.
Cənubi Azərbaycanın bütün ustanlarında bu şirkətlər ustandarların müstəqim himayəti ilə quruldu və çox sərmayə də toplandı. Böyük təbliğatlar və böyük hədəflər bəlirləndi, müşəxxəs oldu. Böyük vədələr bəlirləndi, müşəxxəs oldu və sərmayələr toplandı. Bunun arasında bir kiçik öz yaxından gördüyüm məsələni də paylaşmaq istərəm. Elə biz ibtidai oxuyanda o yaşlar da olduğumuzda ki, Rəfsəncani dönəminə rast gəlirdi. Kiçik bərcələr satılardı mədrəsələrdə. Biz də ailələrdən pul alıb və öz pulumuzu toplayıb alırdıq. Və o kiçik bəlgələrin üstündə heç unutmaram ki, gələcəkdə qurulacaq olan Luna Parkı, ya Şəhribazi və sənəti yerlərinin əksləri var idi və orada yazılırdı ki, şəhriz abad olacaq, belə bir şey siz uşaqlar üçün etkiləcək, gedəcəksiniz, orada oynayacaqsınız, mədrəsə belə olacaq və o əkslər hələ də mənim gözümün önündə ki, onları pulla satardılar və mədrəsələrdə rəsmi şəkildə bunlar həm şahidlərə satılırdı, öğrencilərə satılırdı, həm ata-analara. İndi necə yaşlara gəlmişik və illərdir o günlərdən getir, o səhamlar satıldı, pullarımızı verdik. Yəni, uşaqların da pullarına rəhm olunmadı. Dəbistan uşaqlarının belə pullarına rəhm olunmadı. O kağızlar satıldı, vədələr üzərinə satıldı. Amma hələ idi, mən o kağızlarda çəkilən o çizgilərin heç birindən, heç olmasa öz şəhərimizdə bir xəbər olduğunu görmədim. Elə bu səhamlar, fərqli bərcələr şəklində vədələrlə, gələcəkdə olan projələrin vədələri ilə satılan səhamlar Rəfsəncani dönəmində çox rönəqdə idi və rəsmi ustandarlar və rəsmi orqanlar tərəfindən olurdu və amarlar onu göstərir ki, bütün sərmayələr ki, Azərbaycan bölgəsində toplandı mədrəsələrdən, xalqdan, karməndlərdən o verilən vədələrlə bu səhamlar və kiçik bəlgələr satıldı və toplandı. Toplanan sərmayə quzarlıqların hamısı, sərmayələrin hamısı, üzr istəyirəm, Tehranda, İsfahanda, Kirmanda, Yazda, Simnanda, Çişdə və Məşəddə yatırım olaraq, sərmayə olaraq yatırıldı və bu şirkətlərin hamısının, həmən-həmən hamısının mərkəzləri və mərkəz dəftərləri Tehranda və Fars bölgələrindədir və beləliklə elə həmən Zəncidə çox xəsarət vermiş Azərbaycan xalqının sərmayələri də Zəncidən sonra az-az, çox-çox, hətta dediğim kimi mədrəsə uşaqlarının belə cib pulusuna rəhm olunmadı, toplandı və maddi mənbə olaraq Fars bölgələrə və Fars bölgələrin tosəsi üçün yatırıldı və bugün heç bir sənəd görsədə bilməzlər ki, o günlər 1368-dən sonra satılan bu səham, oraq müşarikət və fərqli adlar altında tosə və abadani bəlgələri, kartları bir dənə sənəd yoxdur ki, bunlar gətirildi və Azərbaycanda bu işə, bu projəyə yatırım olaraq yatırıldı. Hələ bunun yanına maliyyatlar, əvarizlər, bir tərəfə onlar başqa boyutudur ki, onların da Azərbaycan xalqının mənfəətinə, xəşləlindiğinə dair bir xərc olduğuna dair bir sənəd və bəlgə hələ ki, yoxdur. Olmasa, İranın öz rəsmi verdiyi amarında yoxdur. Azərbaycanda mədənlər məsələsi və mədənlərin də istixrac olub, istihsal üçün Fars bölgələrə götürüldüyü sənədlənmiş bir məsələdir, bəlgələnmiş bir məsələdir. Mərkəzi hakimiyyət bu mənbələri, mədənləri kəşf eləyibdir. Yəni, bəlirlənmiş mənbələr və mədənləri istixraz elir və oradan qatarla, reyl yolu ilə və ya tireli-tireli, maşın-maşın götürür. Bu mədənlərdən çıxan daşların, qiymətli daşların və filizlərin istihsalı və tolidi
tolidi üçün lazım olan sənayenin hamısın Fars bölgələrdə qurubdur. Bu artıq hər Azərbaycanlının bildiği bir şeydir ki, məsələn, Vərziğanda olan məadin hamısı Çirmanda və Yəzdə istihsal olur. Və oradan daşlar daşınır, Eybələndə həzinə qoyurlar, daşıyırlar Yəzdə və Çirmana, amma gətirib onun canibi, o daşlara lazım olan canibi sənayeyi o məntəqədə qurmurlar. O həzinəni neçə qatın eləyirlər, kilometrlərcə daşıyırlar, sənayeyi Çirmanda və Yəzdə qurublar və Çirmanda və Yəzdə o daşlardan istehsal edirlər və istifadə edirlər. Bu talan olan və daşları, dediğim kimi, mənabə Fars bölgələrə daşınan mədənlərin bir çoxu vardı, mən bir çoxun saya bilirəm ki, hamısında da açıq-açıq qarət ya artıq talan siyasəti götürülübdür. Süngün mis mədəni, Zəncanın Surburuy mədəni, Tikantəpənin qızıl mədəni, Sərabın Nəfrin və Sinit mədəni, Mərəndin Çini toprağı ya Kaolin mədəni, Azərşəhr, Urmiyə, Maçı, Xoy və yüzlərcə başqa kiçik və böyük şəhərlərdə və kətlərimizdə olan mədənlərdə əgər canibi sənaye qurulsa, həm iştigal açısından on minlərcə Azərbaycan gəncinə iştigal yaratmaq olar, həm gəlir qaynağı olar o mədənlərdən, təbiətin bəxş etdiyi mədənlərdən gələn gəlir Azərbaycanın öz xalqının rifahı üçün xəşlənilər, həm də sənaye bölgələrinin qurulması üçün çox faydalı ola bilər ki, dediğim kimi, nə yazıq ki, Azərbaycanın özünü idarə edə biləcək devləti, hakimiyyəti və ya orqanı olmadığı üçün, doğma sahabı olmadığı üçün bu mədənlər hamısı boşaldılır. Mən örnək üçün bir-iki dənə amar çıxatdım. Biri Zəncan, biri də Əhərin mədənlərindən ki, əgər Zəncanla başlamaq istəsək, Zəncanın Surburuy mədəni Orta Doğunun, Xavərmiyanənin ən böyük Surburuy mədənidir. İllik yüzlər milyon dolar gəliri var və gündə 250 ton Surburuy oradan çıxardılır. Amma elə bu kət və bu kəndin ətrafındakı kətlərə ya baxsaq, həm şaxıslərinə, həm elə bir heç professional deyil, belə zahiri gözlə baxsaq, görürük ki, nə qədər yoxsulluq içində və nə qədər çətin şəraitdə yaşayırlar və səhmləri fəqət səs, gürültü, infizarların, o mədəndən daş çıxatmaq üçün edilən infizarların səsi, havada dağılan sorbun, rüyun o riyələrinə gedib qalıcı xəstəlikləri səbəb olmasından sonra heç olmasa Zəncanda və Əncuran kəndinin ətrafında heç bir yatırım olmayıbdır və bu gəlirin haraya yatırıldığı da Cümhuriyyə İslamın öz sənədlərinə və bəlgələrinə dayanaraq açıqlamaq çox faydalıdır. Bununla ilgili Dünya İqtisad qəzetəsində ki, Tehranda çap olur, 26-21 şumarəsində, 2621-ci şumarəsində tarixində mən deyirəm, maraqlı olanlar gedib çıxarda bilərlər. 91-ci ilin 1-ci ayın 31-ci tarixində yayılan bir məqaləsində ki, məqalənin titri də budur. Səhm Zəncan az mədəni Ənquran ya Zəncanın payı Ənquran mədənindən nədir? Belə bir məqalə ələ alınıbdır və oradan çıxardılan mədən və o mədənlərdən çıxardılan daşlar və bütün o qaynaqların haraya daşınıldığı açıqcası yazılıbdır. Ehtimalən, yəni bilsəydilər belə bir məqaləni diqqətli olmayıblar, çap ediblər, çünki belə bir məsələlərin açıqlanmasını heç bir zaman istəməyiblər. Bu məqalənin yazarı Əsədullah bəy Qurbanzadədir ki, gərçəkləri bu mədənlə ilgili
belə yazır. Mən eynən məqalənin özünü oxuyuram. Yəni o bəzi qismətlərini oxumağa çalışacağam. آیا بخشی از سرمایه های عظیم این معدن می تواند در توسعه و آبادانی شهر زنجان صرف شود یا اینکه زنجانی ها تنها به شنیدن نام آن بسنده خواهند کرد؟ دغدغه دیگر اهالی صنعت استان صرف مالیات معدن این دیار در استان اصفهان است. این در حالی است که منطقه انجوران محروم بوده و اگر مالیات این معدن در خود منطقه و استان صرف شود در توسعه و شکوفایی استان و منطقه شاهد پیشرفت هایی خواهیم بود. قربانزاده بایی یازسند بله دوام ایلی چی؟ احمد اینجا دو سفرنده اعلان ایلیب دی چی؟ بو معدن zəncanlılara va quzar olacaq zəncanlılarındır və hətta müsəbbəbələrin birində də mədənin zəncanlılara verilməsinə təkid olunubdur və veriləcəyi vədə olunubdur, amma bu müsəbbəbə icra olmayıbdır. Əhməd Nicadın belə cəzələri, səfərləri və belə vədələri çox olurdu öz tərzi ilə özüdə ki, yəni ayıb olmazsa, amma əvam fəribana bir tərzdir. Və həmişə belə vədələr verir və bu vədənin niyə icra olunmamasını belə bu iqtisadi məcəllədə Qurbanzadə bəy həm belə sənəd olaraq ortaya qoyur, həm də sorğulur, sual verir. O davam edir. Vaquzari mədən və in mənast. Çi, zənzani ha həm dərin sərmayi əzim səhm darən. Və bayət sərmayi qabil təvəccüyi az sudan dər zənzan və ustan خرج شود. چرا چه؟ مضرات ناشی از این صنعت جریبانگیر هر تمام زنجانی هاست. از سوی دیگر مطابق اصل 44 قانون اساسی شرکت های تحت پوشش تهیه و تولید مواد معدنی ایران بو بیر شرکت آدده باید واگذار شوند. این در حالی است که حدود 5 سال از ابلاغ سیاست های اصل 44 می گذرد، اما هنوز هیچ اقدامی در این زمینه صورت نگرفته است. چنانچه واگذاری معدن به نتیجه برسد، به طور قطع برنامه ریزی استخراج و تولید معدن از شرایط بهتری برخوردار می شود. سونا دوام الیر یوسف مرادلو رئیس انجمن سرگروی کشور بر این باور است که با صرف 2% فقط 2% سرمایه معدن انگوران برای محرومیت زدای منطقه شاهد رشد و توسعه شهر زنجان خواهیم بود. صرف این هزینه در کاستن از بیکاری، ساخت بیمارستان و اشتغال زایی منطقه به لحاظ محروم بودن حائز اهمیت است. و اگر معدن در اختیار بخش خصوصی استان زنجان قرار گیرد، اتفاقاتی از جمله فرو رفتن معدن را نیز شاهد نخواهیم بود. مرادلو در پاسخ به سوال ما در ارتباط با صرف مالیات بر درآمد میلیاردی این معدن در استان اصفهان به زندگی پرزحمت مردم منطقه انگوران ناشی از صداهای گوشخراش ناشی از انفجارهای مهیب بیکاری جوانان منطقه و نیز نبود امکانات رفاهی اشاره کرده می‌افزاید، ما به دنبال سود از این معدن نیستیم و بارها این موضوع را به گوش مسئولان رسانده‌ایم. حسین جعفری رئیس اداره نظارت بر بهره‌برداری معادن استان نیز اذعان دارد اگر حساسیت روی این موضوع بیشتر شود، باید این میزان مبلغ مالیات به خود استان برگردد و سهم قابل توجه این سرمایه در خود استان خرج گردد. بو مقالانه بلکه ملی فعاللار دسالر اینجوره مارک یالر دنیای اقتصاد مجلسنده چه تهرانلان یاینلانر بیر شرفلی بلدجی یازار و محقق یازبده و سوال وریبده چه دیدگم چه مایه بلسایدلر کسینلیکلا belə bir məqalənin yayınlanmasına, çapa getməsinə izin verməzdilər. Çox gözəl nüçlərə dəyinibdir. Bu sərmayənin İsfahanda aparılıb yatırılmasıdır.
məntəqədə işsizliğin, yəni o zənci məntəqədə işsizliğin çox yuxarı həddə olması, hava çirliliği, əziyyət, qalıcı xəstəliklərin o məntəqənin sakinlərinə qalması və milyardlar büdcənin İsfahana daşınması verilən sualların içərisindədir. Və hətta qanun əsasıya görə, anayasaya görə bu mədən görə Zəncanın bəxş xüsusuna veriləməli, verilməyibdir. Bunların hamısı, hamısını açıq-açıq ortaya qoyubdur, sağ olsun. Bu faktı da ortaya qoymaq məncə çox dəyərlidir. Bunu da deyim ki, orada əgər bəxşi xüsusiyyə verilsə, yəni bu iqtisad bilimçilərinin verdiyi amara görə, həm Zəncanda sənayenin yerləşməsi, on minlərcə insana iştiqal yaradacaq, şoğul yaradacaq, ayrıca məntəqəni məhrum məntəqədən sənətiləşmiş və iqtisadi rönəqi olan bir məntəqəyə çevirmə potansiyeli də çox yüksəkdir. Amma iş süngün mədəninə gəlincə. Ki, bildiğiniz kimi 1340-cı ildən, yəni 54 ildir qərardır bu bəxşdə və bu bölgədə sərmayə quzarı ola. Amma hələ də tireli-tireli buranın daşları istehsal üçün Çirmana qədər daşınır və nə yazıq ki, bunun yerinə ki, orada Avropadan və ya Türkiyədən mütəxəssis gətirələr və ya Azərbaycanın öz mütəxəssislərindən istifadə oluna və ya Avropadan, Amerikadan ya daha güclü, daha yuxarı səviyyədə texnolojiyə sahib olan sənayenin yerləşməsinə yer hazırlana fəqət maşınla və qatarla, rel yolu ilə daşları daşıyırlar Çirmana və Yəzdə və dediğim kimi bu sənayedən istifadə, bu daşlardan istifadə eləməyə lazım olan bütün canibi sənayenin hamısı o bölgələrdə qurulubdur. Daha Vərziğanın və Əhərin belə bir mədənlərə, belə bir zənginliyə sahib olan bu bölgənin məhrumiyyəti hamıya açıqdır və zəlzələdən sonra da artıq bu məhrumiyyətin üstündən elə bir pərdə açıldı ki, Cumhuriyyət İslamı özü də artıq inkar eləyə bilmir. Bu zənginliyə sahib olan bu bölgələrin belə məhrum yaşamağı bu iqtisadi istemarın ən aydın, ən açıq bəlgəsidir. Mən bir dənə də elə bu süngün mədəninə görə fəqət bir eləmiyəni oxuyacağım ki, Ruznamə-i Məhdə Azadə geçmişdi, geçmişdi və belə geçir. Şirkət-i Milli Sənayi MS-i İran eləm nəmud dər nəzər darad bargiri həml və təxliyə 120 min ton konsantre az müctəmə məs süngün be müctəmə məs sərçişmə Çirman ra az tariq münaqisə vaqızar nimayət. Yəni bundan daha açıq bəlcə nə ola bilər və dövlətin rəsmi amarına görə Çirmanda mədən sahəsində, mədən bölümündə olan sərmayə quzarını müqayisə eləsək Azərbaycan ustanları ilə. Çirmanın mədən bölümündə olan yatırımı, daha doğrusu Çirmanda olan, dövlətin Çirmanda olan mədən yatırımı 20 qat qərbi Azərbaycandan çoxdur, 38 qat Zəncandan, 60 qat Həmədandan, 64 qat
Azərbaycan şərqdən və 115 qat Ərdəbil ustandan olan sərmayə quzardan çoxdur. Bu rəqəmlər bu milyonlar və milyardlar çartında görülməli rəqəmlərdir və həqiqətən çox uçuq, çox böyük bir açıq var. Fars bölgələrlə Azərbaycan bölgəsində olan sərmayə quzarı açısından. Ya Allah. Selam aleyküm. Selam aleyküm. Hasta namış. Hacakatın kaç kişi var? Allah keçim, bu nasıl sürdü kardeş? Efendim, ne yapalım? Ne yapalım? Ne yapalım? Efendim? Çoğu kabren bir sefer meşguldun. Kabren nasıl şeydim, medarik tarım. Az evvel salı şastu dur anendi şudum. Tukulları Kiyanşar. Kiyanşar. Bəli, mücahid budum. Ama o gün bilaxarı puşt xavər rəftəm, Nisan rəftəm, ta inca rəftəm, qazoil, peymankari qazoil rəftəm, ta inca. Hələnəm bir qal. O təyət dötü vəçətin Huşəng mədrəsə midir? Xərci məxrəsə, inə mədrəsə midir? İsmi ki bu deyil mədrəsə? Xob, xərci məxrəcə inə kurdan təmin mi şəhəsə mədrəsə rəftəm? Qud təmin mi şəhəsə, kəfş nədər paş? Bəs kimi puş? دمپای با دمپای میرم قسطی خریدیم ما چرخی دمپایی رو شما قسطی خریدی؟ چند خریدی؟ نه چند خرید داشت خانم شما دمپایی رو؟ 300-400 تمام پول 300-400 تومانشو دادی؟ هفته 200 تومان به کمیته امدادم رجوع کردی؟ که کمک کنم بهتون نه اصلا کمیته امداد نرفتی چرا؟ باش داریم چرا قبلی نیچ کمیتی نرفتی چی بده؟ چی برم بگم؟ بگی برم بگی با این هیچ کارت مثلا اومدی بگی کمیتی امداد چی کار کرد؟ شما مخواهی من شوق ندارم ولی دو سه بار گفتم برو رانندگی کمک ات میکنن شاید ماشین بدن شاید فلان کنن حقیقت رفتم روبات کریم تا دم درشون رفتم برشت من برم چی بگم؟ شما شده این اتفاق این براتون افتاده که نتونید خورد خوراک خونه رو تا چند روز تامین بکنی تامین نکنی بله الان تلویزیون قشنگ اون چلو مرغ رو نشون میده بلند شدم تا ببندم دید بچه ها گریه کردن خواستن خب گفتم خب. کدومشون گریه کرد همه هوشنگ چی میگفت میگفت خوشمزه است و فلان است و این چی دارن میخورن ما نداریم الان بگرد ببین اینجا یه ذره برنج پیدا میکنی امشب شام خوردی الان شما؟ نه قرار بود چی بخورید امشب؟ هیچی هره فعلا هیچی ندارم بخوریم شما فکر کنید تا کی بتونید تحمل کنید این وضع رو؟ من رو چرس کن از روزی که شما رفتی گفتم نفت ندارم هنوز نتونستم بخرم نفت اونم گرم نمیکنه شیشه هم وضعیتش اونجوریه که شیشه ننداختی؟ ندارم که بندم 3500 یه مدت رفتم گفتن 3 تومن الان شده 3500 این متراش گرفتید گفتن 3500 هم پول شیشه شد نه متری دو متر بیشتره شیشه در روز شاید 7-8 تومن مستد تومن قیمت داشته بله ایت کان داره این مبلغ رو هم شما نداشت ندارم با هم یه چرا اینجا خونه رو گرم میکنم؟ نه اونو دیدم گرم چرا نفتی ندارید نه؟ از شهرم نفتی داریم آلاتین نفت ندارم نفت ندارم نمیتونم بخرم شده یه کاری به نظرتون برسه که بدونید از احتش برمیاد تری دنبالش یا مثلا گفتید نه من فقط بنایی آسفالتکاری رو رانندگی میکنم نه بس خود چرا گفتم مثلا یه که شاگرد دکونه بخارد ساندویجی برم وایستم خب رفتم فرس شاید به سنم دیگه قبول نکرده شاید بر را دور بوده قبول نکرده بله یعنی حتی روز شاگردی کرده آژانس بود پونک آژانس بود بله پونک خیابون بهار آشنا بود رفتم سال 64 آشنا شده بودم رفتم گفت شرمنده هم نمیتونم ماشین دارم ولی مسیرت نمیخوره نمیشه صاحب ماشین ماشینشو نمیده تو بری بیای
بخوای با ماشین راهم بری صبح ساعت 9 اینجا میرسی. نمیتونم. علی کار رفتم. به این وضعیت راضی هستی یا نیستی؟ بابا دلمون میخواد ما هم رنجی تلویزیون رنجی داشته باشیم، بالاخره جت سفید کنیم، فرش بندازیم، دو تا اتاق کنیم، همون کنیم. الان بچم کجا همون میره بچه هم؟ بیرون. همون عمومی داره اینجا؟ بله. همین نزدیکی ها؟ نزدیکی. اونم پول میخواد، 500 تومن نفری پول میخواد. پول منم بیرم میخواد پیشرفت کنم. آخری بار محصولی که این بردی تا خدا وکلی دینم بچم دو هفته پیش هم بچه شده بچه ها به این وضعیت بگر از حال این موضوعی که گفتید پوشنی مثلا تصویر چلو مرغ و تلویزیون دید شاکیش به موضوع دیگه شکایت بکنم شما اعتراض مرغ بله زباسش کیفش همه دوستاش دو چرخه دارد میگه نه دارد باید مثلا موضوع دو چرخه رو بینه یه مثلا تو مدرسه شده مثلا یاد که لباسش مثلا من چادر بودیم اینو مسخره کرده بودن اول که مدرسه رفت چند ماه الان مدرسه میدن چهار ماه به خاطر اون اینجا دیگه گفتم هرچی شد الان بدهکارم من خدا جتش قسطی خریدم امامزاده حسن نه امامزاده حسن نرسته آذری تولد دارو از یه جت فروشی گفتم میام عوضش بسط کارم گذش از اونجا قسطی آوردم از اون همه دانه که کار کردم نزدیک که 200 تومن بیش از 150 تومن قرض کردم درست کردم ناراحت شدم به خاطر این با گریه اومده بعد مدرسه مسخرش کرده بودن شما آلونش زندگی میکنم نه اون خودم اونقدر متلک اینجا که مردم امامزاده می اومدن برم می گفتم بچه ها ویلا رو قصر رو نمی دونم یکی می گفت نیاوران رو با تا نمی دونم همسایه هم یکی عد می تونه بپرسی دومی با ما دعوا کرد شما نمی دونم کولی هستی چادر نشین هستی و خانمم گفتم ایب ندارم بزر من ایرانی هم 24 ماه خدمت کردم و کولی شدم کجا خدمت کردی؟ منطقه جنگ سال 64 کدوم منطقه بودی؟ پیرانشهر کوی حاجون حالا کولی شدم مدام bölümünə daha sonra yine dəyinəcəyik və həttəm işarə eləyəcək daha net, daha açıq bir şəkildə və daha çox faktlarla. Amma Azərbaycanda var olan ağır sənaye yerlərinə, sənaye səncin yerlərinə bir listinə, bir amarına baxmaqda da bir fayda var. Maalesef var olan ağır sənaye yerləri əl barmaqlarını geçəcək qədər, geçməyəcək qədər azdır. Pəhləvi dövründən bu günə qədər barmaq sayısında ağır sənaye yerləri qurulubdur Azərbaycanda. Yəni bu zaman diliminə, bu uzun zamana yaysaq, bəlkə neçə 10 ildə bir dənə düşür və ya düşmür. Təbrizin İran xodrosu, petroşimi və polad şirkəti Cumhuriyyə İslami dönəmində işə başlayıb və traktorsazi və palayışqahı da pəhləvi zamanı düzəlibdir. Yəni, bunlar saya biləcəyimiz bir neçə dənə ağır sənaye yeridir ki, əlbəttə bunlar da kalite açısından, bugünkü kalite açısından Fars bölgələrlə müqayisə eləmək olmaz və texnolojiləri çox geridə qalmış. Orada qullanılan texnoloji iqtisadçılara görə, ekonomistlərə görə çox əqəbmanda
bir teknolojidir. Təbriz'in İran xudrusuna görə bu qədər demək olar ki, fəqət montaj yeridir ki, əvvəl Pekan orada montaj olurdu, hətta otağı da Tehrandan gəlirdi. Bu teknoloji də 1329 ilə 1339 illəri arasında qurulmuş bir teknolojidir. Və bugün üçün rədə xaric bir teknoloji olaraq tanınır. Təzə maşınlar o cümlədən Peugeot 207, Megane və Logan gibi maşınlar ayrı şəhərlərlə vurulur, amma təzə Təbrizin xodroya maşın otomobil şirkətində fəqət Peykan Vanet o da fəqət montaj olunur. Dediğim kimi, otağı da Tehranda gəlir. Ki, bu şirkətlərə biz baxdığımızda 1329-dan 1330-dan 60 neçə il boyunca Fars bölgələrdə qurulan sənəti yerlərlə Kəlan böyük sənəti yerlərlə müqayisə eləsək, sifrə yaxındır. Yəni, amarı baxanda sifrə yaxındır. Azərbaycanın 200-dən çox şəhri var və minlərcə kəndi vardır ki, dediğim kimi, bu amar bunu göstərir ki, burada sərmayə quzarlar Fars bölgələrlə müqayisədə sifrə yaxındır. Fars bölgələrdə yüzlərcə böyük sənəti fabrikalar və şirkətlər qurulubdur. 1966 ki, düşür 1345-ci ilə kimi böyük sənayi belə böyük sürətlərlə böyük sürətlə Fars bölgələrində həm xüsusi bəxş tərəfindən, həm dövlət tərəfindən quruldu. Amma elə həman, yəni 1330 ilə 1346 illəri arasında Azərbaycana baxsaq, nadir sərmayə quzarlar olub ki, bir-iki dənə həddində azdır və o qədər azdır ki, saymaq olur və yuxarıda da saydım. 1356 və 1345 illəri arasında 1345-dən 1356 ilinə dək 12 il boyunca cinə məhdud tərhlər, o da fəqət Təbrizdə həyata getirilibdir. O cümlədən Sufyan Siman, üz istəyirəm, Sofyan Simani və maşın sazı şirkətidir. Cinə dediğim kimi traktor sazı şirkətidir və bir də Palaşqay Təbrizdir ki, bu 1346 ilə 1356 illəri arasında qurulubdur bunlar və hükumətin dəyişməsindən sonra 1356-dan sonra da iqtisadi xəttiməş, çizici, siyasət heç bir dəyişiklik görməyibdir. Cumhuriyyə İslamidən sonra Zənc başlandı, Zəncdən sonra da 16-ci Rəfsanzani Xatəmi, sonra Əhmədinəcad dönəmində yüzlərcə böyük şirkət və proje quruldu Fars bölgələrində, amma Azərbaycan cinə məhrumiyyətdə saxlandı. Və Azərbaycanda fəqət bu dönəm içində, yəni inqilabdan sonra Petroşimi şirkəti qurulubdu ki, o da İsfahan və Bəndər İmam Xomeyndə qurulan Petroşimi şirkətləri ilə ki, 3,5 milyon ton illik tolitləri vardı. Həqiqətən Təbrizdə qurulan Petroşimi şirkətinin zərfiyyəti çox azdır. Bir qiyas eləsək. Bu zaman sürəci 1330 dedik, 46 dedik, 46 ilə 56 arasında qurulan nadir şirkətləri dedik və 56-dan sonra 16 il boyunca, sonra Əhmədinəcad dönəminə gəlincə, Əhmədinəcad dönəmində bilindiyi kimi 1385 Xurdat qiyamından sonra məşhur İran qəzetəsinin türklərə olan tohini və türklərin isyanından sonra, Azərbaycan türklərinin qiyamından sonra Əhmədinəcad bir sıra proqramlarında bir dəyişiklik apardı və başladı ustani səfərlərə, cəzilərə və dövləti mehrvərz və ədalət qüstər şuarı adı altında
cəzilərini çoxaltdı. Niyə? Çünki Azərbaycanın artıq isyan mesajını və o ayıq olma və hər şeyin fərqində olması, hiss eləməsi mesajını artıq Tehran almışdı və duymuşdu. O cümlədən bəzi yollar çəkildi. Və önəmli yollardan biri ki, Əhmədinəcad dönəmində çəkilibdi. Təbriz-Zəncan-Utuban yoludur ki, 10 ildən sonra, bu 1385 isyanından sonra neçə ay içində tamamlandı və Bostanovaya qədər uzatıldı. Sonra da Zudbazdeh deyilən bonqahlar qapsamlarında başlanıldı. Xüsusi sərmayə quzarlara van vermək və bəzi kiçik projələr kilit vuruldu və elə bu keçən dəfə təriflədiyimiz niruqahlar da bu dönəmdə istifadəyə açıldı ki, dediğim kimi bu niruqahlardan hədəf və proqram da yuxarı ərz gəlir sağlamaq üçün bərq sadir eləmək idi ki, stratejik və coğrafiyayı anlamda Azərbaycandan daha münasib bir yer bu niruqahları qurmaq üçün yox idi. Palayışqah, azadrah, böyük yollar, geniş yollar və dəmir yolları, hızlı tren ya qətar səri seyr, böyük xəstəxanalar və furudqahlar, umrani projələr və alt yapılar, bunlar hamısı çalan yatırımlara ehtiyacı var ki, bunların çalan da dönüşümü olur. Yəni, nəticələri də çox böyük, qatqıları da məntəqə üçün, hər bölgə üçün çox böyük olur. Həm ixtisas mərhələsində, həm işə başlamasından sonra iştigal açısından, sərmayə quzarları cəzb eləmə açısından, tranzit açısından, turizm açısından Azərbaycan bunların hamısı üçün də çox potensiyellidir və bunların hamısı çox önəmlidir Azərbaycanın rönəqi açısından ki, bütün projələrə baxdığımızda hesablanmış şəkildə görürük ki, tizcilər elə gedib ki, bütün bu projələr kontrol olunsun və heç biri böyük boyutda Azərbaycanda qurulmayıbdır və bu siyasət Pəhləvi dönəmindən bu günə qədər heç bir dəyişiklik özündə görməyibdir. Örnək üçün, Tehran-İsfahan və Tehran-Məşəd-Səriyus-Seyr qətar projələri böyük iqtisadi rönəqə səbəb olacaqdır. Amma Azərbaycanın əsli şəhərləri, o cümlədən Ərdəbil-Təbriz, Təbriz-Zəncan, Urmiya, Zəncan, Həmədan, hətta reyl, yəni bu qədim reyl, yəni əsçi dediğimiz, modern olmayan reyl yollarına, reyl dəmir yollarına da sahib deyil və bir-birinə bu yollarla da vəsl deyil. Əlbəttə ki, kuləncisəni olunubdur. Bir sürü kuləncisəni olunmuş dəmir yolları mən saya bilirəm. O cümlədən Urmu gölünün çevrəsi, ki, bugün göl oraya demək olmaz. Urmu gölünün çevrə dəmir yolu, ya rahahəni doğru dəryatı Urmiyə, ya Təmbriz, Mərəd, Bazarcan azad rahı, ki, bunlar hamısı kuləncizəni olunmuş, amma elə həman külük mərhələsində qalmış və qalacaq kimi görünən projələrdilər ki, artıq nə zaman bunlardan nəticə alınar və ya alınmaz və bu cür tusbağa sürəti ilə ilərləmək uzun illərdə alacaqdır, cahbudcə azdır, elan olunur və ya projələr fərqli bəhanələrlə dayandırılır və nə yazıq ki, gec-gecədə yoxsulluq, işsizlik, çətinlik Azərbaycan bölgələrində çoxalır. Thank you.
شما چند تا بچه داری؟ نسان ایش اخوارین ده؟ بله اشتر نه کزمز باشم دیده دیدیم آبولار دیگرن نسان ایش اخوارز نه چند تا پسر سن؟ اولن جید بری سن دختر شوهر ها اولن جید بری بیده متردم بیده دو تا پسر داری؟ همین دو تا این دو تا هم که بپرسید این مشکلشون چیه این دو تا؟ bu şahların müşkilini zade varlar. Bunların bu buna. Bir bir vaziyetini nazir veriyoruz vaziyetini. Bak bunları evvel sonradan çektiydik. 15 yıl 16 yıl dindi gelmiş. Doğum yeki mi hap hunda şuna. Tabi şuna dedim bu orada var. Bəd پسر دوبار رخ داده برحال حالات فلجی پیدا کرده که اینا به اون رسیمونن این یکی هم که ناراحتی عصبی پیدا کرده که اصلا دیگه مشکلش بیشتر الان شده ماه شما لطفا بپرسید که الان چطوره این رو ماهاش میکنن الان وضعیتی که زندگی روی به صلاح کمک داره نداره کمک الا بلده کی کمک الا بلده شوهرش که اولا از کار افتاده است کار نمیتونه بکنه بعد کمکش هم همین احالی هست از مسجد همسایه کمک میکنن از طرف بی‌احساسی فقط ماهی 4000 تومان اونم بیزنه بردنه جواب بگید نمیشه بعد لباس و وشانی هم میخوان به اصطلاح تهیه بکنن حتی یه سری مواد غذایی برنج رو هم اونم از طریق کمک همسایه هست زردالو و پیاز و سبزه و گوشت هم داره تو غذا ما داره هفته باره گوشت داره نه از دمه نه شما زردالو دارید میپذید با پیاز و سبزه اتی یختو gülüm eləmiş gülüm budur, mərzim var, çıxıram eşiyə, heç tadalanmıram. Gəlirəm, bax, o qəşək çay içər, o deyər mənə gələk qəşək çay verəsən. Sərqəli şey verəsən, boğanma baxmaz, onu mən yedirəm. Yəni, çadır təyib olam, xulam çadır sərəm baxanam. Bak, müşkülat hem ki mərzin dufa bətçiləri diye, ma asan kullan, kolumun sərtəbət o müşkül həsimi nevin çi veyim asan. Kumak bayi mərdəmi nəmaşı da Roma nisim də, o bizim nədərin təyir okunu bəyə yorulur, maşam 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 bəyə کار میکنه این چشمه می خراب میشه کی گفته پزشک گفته پزشک گفته دکتر الان دکتر الان پنج شش ماه دکتر کارتون چی بود فرمودی سر کوره کار میکنم کوره آجر پزه پزه آجر پزه خب بعد از این چه کار میکردی شما همون آجر پزه آجر پزه یعنی تو الان چه مدت بابام مثلا عرب قبل مثلا دیهات بودی چند سال بینیش مثلا 7 سال 8 سال پیش مثلا کشاورزی مثلا یه شرچی بود بابام مثلا یه دفعه گفت بیا شرچی به من مثلا کشاورزی کار کن همه بدار به خود تن برای من بابام رفتم با هم مثلا کمک میکرد بعد مثلا بزرگ شدم اومدم تهران مثلا سرکوله پاتو پز کار میکرد بیمه هم بودی شما نه بیمه نبود دفترچه خدمات درمانی هم نبود نداره نه پدرم فشت داده به جهازی اونم فروختم چشمین اونم فروختم اونم فشت شدم چرا فرده چشمین چشمین کنم کلا مثلا 300 خورده 300 پنزه خب فرش شما چند فروختی مثلا 60 تومه 60 تومه بقیه پول از کجا پسر 20 تومه مثلا گز کردی مثلا بانی مثلا 20 تومه مثلا از کجا چه هش میکردی اینطوره آجا اون پول رو از بانک وام گرفتی یا از کسی دیگه پول رو نه گزه که مثلا یه نفر مثلا همسایه مثلا گزه 120 آدم خیر بوده چطور آورده بهتون داده یا پول نزول بوده نزول بود ها شما یعنی پول نزولی نزول گرفتیم آره چقدر الان ماهی چقدر پول نزول هفته نه ما یه هفته هم دارید پول نزول میدید در بچه ها بهونه گرفتن بخاطر گشنگیشون چی گفتی شما بهشون چطور تونستی به حال بخوابونیدشون نمیدم کاری که به حال گشنگی از یادشون بره نون پنیر داد پس نون پنیر بوده تو خونه آیا شده همون نون پنیر تو خونه نبوده الان یختال منو ببین به یختال نگاه کن بس کن به یختال منو
آیا پدر تو مادر تو به شما سرکوب میزنن که با حاج آقا الان به این وضعیت دارید؟ لباس میشم دستم چه بود شده آقا کنم تو نه لباس تو میشی لباس رو میبریم نه لباس رو میبریم لباس رو و بدن مادر شوهرتون رو خودم دوتون دختر رو نمیتونم این رو لباس بخورم بروشم لباس بگرم. Mən çalışıram ki, kəsinliklə amara, verilərə, rəsmi amara dayanaraq bəzi bilgiləri və bəlgələri burada paylaşaraq bu iqtisadi təbizi daha çox öz dilimin və bilgimin gücü yetdiyi qədər göz önünə sərim. Əlbəttə ki, bu amar bəzən Azərbaycan moridində şişirdilə bilir. Məsələn, çox kiçik projələri, kiçik, məsələn, bir kəndə, geçən dəfə də danışdığımız kimi yol çəkməyi, bir kiçik mədrisəni, məsələn, yerində bir xəyir verib, Azərbaycanlı bir xəyir verib, bir kətdə qururlar onu, böyük bir abutablan xəbərlərdə yaymaq. Bunlar hepsi, heç biri genel və böyük kapsamda, böyük çərçivədə Azərbaycanın iqtisadına bu dünyada bir qatqısı olmayacaq. Hətta geri saxlanılmış bu vəziyyətini düzəltməkdə belə heç bir çare yolu buraxmayıb deyir, bu iqtisadi təbiz siyasəti və bütün sürəti ilə də davam edir. Əlbəttə ki, biz bugün yolları bir-iki mədən üstündən danışmağı danışdıq və çalışdıq ki, bəzi faktlarda veraq. Amma gələn dəfə həm mühacirət məsələsinə, həm də əkinçilərimizin vəziyyəti və nə cür əkim və tarım üstündə olan sıxıntılar səbəb olur ki, əkinçilərimiz öz topraqlarını buraxsınlar və ucuz iş gücü olaraq mühacirətə baş qoysunlar və ya sərmayədarlar sərmayə quzarı alanı olmadığı üçün, imkanat və rifah olmadığı üçün yine Azərbaycanı nə cür tərk eləmək məcburiyyətində qalırlar və gedirlər. Bunların hamısının gələn dəfə faktlarıyla əlimizdə olan və bu sansur ortamında var olan amar və bəlgələrə dayanaraq danışacaq. Sağlıqla qalın, gələn görüşümüzə canım.